Mən qərara gəlmişəm ki, biz ayrılırıq. Sənə nə qədər pul xərcləmişəm, hamısını qayt. Bu Mazlum, biz məndə pul yoxdur axı. Bizim Nazilənin bizə verdiyi Amerikaya yol pulunu bizdən istəyir, dilənçi. Mən sənə yaraşdırmıram bu sözü. Mənə görə bağışda geçsin də, ooo. Nə vaxt pulu gətirib verəcəksiniz, onda sizin var, bu telefonlarımı sizə geri qayıtacaq. Mən sənə qulturnu deyirəm ki, mənim pulumu ver. Sən de görün, bu beyrəyin pulunu sən verirsən, yoxsa mən səninlə başqa cürə danışım. Nə səs vatmısan başıma? Sən bu evin mənim kimi gəlinizdən. Nikolayın evi. Bazar günü 18:30-da Xəzərdə. Baş sponsorlar Predo Baby uşaq bezləri, Berk Glukoza. Sponsorlar Mərkəz Univermax, Yeni Şəfəq Tədris Mərkəzi və Green Home təmizlik xidməti təqdim edir.